Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. ETV Xəbərin saat 12 olan buraxılışını təqdim edirik. Studiyada Elnarə Məmmədlidə əvvəlcə anonslar. Bugündən Azərbaycanda koronavirusa görə tətbiq olunan bəzi məhdudiyyətlər aradan qaldırıldı. Avropa Parlamenti koronavirus sertifikatının tətbiqini təsdiqlədi. Bəs Avropa öz sərhədlərini necə açacaq? Boliviya parlamentində müzakirələr deputatların yumruq davası ilə nəticələndi. Yol polisi Avropa çempionatı ilə bağlı vətəndaşlara müraciət edir. İndi isə daha ətraflı. Müdafiə Nazirliyi Kəlbəcər rayonunun Çəpli kəndindən video görüntülər yayıb həmin görüntülər təqdim edirik. Ağdam ərazisi tarix və mədəniyyət abidələri ilə zəngindir. 135 tarix və mədəniyyət abidəsi məhz Ağdam ərazisinə təsadüf edir. Hazırda bu abidələrin monitoringi keçirilir. Ermənilər tərəfindən törədilən dağıntılar və vandalizm aktları qeydə alınır, bərpası üçün layihələr hazırlanır. 19-cu əsr Qarabağ tarixçilərindən Mirzə Camal Cavanşir də Qarabağ tarixi adlı əsərində bu tikililərdən bəhs edir. Yazır ki, Pənaxanın göstərişi ilə Daşdan Şahbulaq qalası, bulaq yanında məscid, hamam, şəhər binaları və bazar inşa edilib. Həqiqətən də Ağdamın 5-6 kilometrliyində tikilən Şahbulaq qalası və ya Tərnəküt qalası adlanan bu tarixi abidə yerləşir. Qala divarları 7 metr, bürcülər 8,5 metr hündürlükdədir. Ermənilər qalanın döşəməsinə, onun arxitekturasına uyğun olmayan daşlar döşüyüb, üzərində tarixin izlərini silmək üçün dəyişikliklər ediblər. Son dövrdə qaladan kilsə kimi də istifadə olunub. Ermənilər onu özününküləşdirmək istəyi ilə üzərində müəyyən dəyişikliklər etsə də, qala öz əzəməti və vüqarı ilə Qarabağ xanlığına məxsus olduğunu bir daha sübut edir. Ağdamda erməni vandallığına məruz qalan abidələrdən biri Qiyaslı məscididir. İşğal dövründə ermənilər məsciddən tövlə kimi istifadə ediblər. Ərazini tərk edəndə isə məscidi yandırıblar. 18-ci əsrə aid olan Qiyaslı məscidi öz dövrünə görə unikal abidədir. Belə ki, iki mərtəbədən ibarət olan məscid ikinci mərtəbəsi xanımlar üçün nəzərdə tutulmuşdur və onun girişi də əsas qapıdan fərqlidir. Ağdam ərazisində 135 tarix və mədəniyyət abidəsi var. İndi bu tikililərin hər biri ayrı-ayrılıqda araşdırılır və bərpası üçün layihələr hazırlanır. Onların demək olar ki, artıq yarısı monitoring dövrü tərəfimizdən təftiş edilmişdir və onların həm ilkin inventarlaşdırılması, eləcə də mühafizəsi ilə bağlı tədbirlərin keçirilməsi üçün müvafiq təhlillər aparılmışdır. Daş parçası deyib keçməyin, babalarımız tərəfindən vətən daşından tikilən məscidlər və qalalar cansız olsalar belə onlara göstərilən münasibətdən onların həqiqi sahiblərinin kim olduğu yaxşı başa düşülür. Tahirə Teymurqızı, Ramin Mehdi, Aysən Ələkbərova, ITV Xəbər, Ağdam. ITV Xəbərə baxırsınız. Bugündən Azərbaycanda koronavirusa görə tətbiq olunan bəzi məhdudiyyətlər aradan qaldırılır. Belə ki, bugündən Azərbaycanda dini ibadət yerlərinin fəaliyyətinə icazə verilir. Həmçinin bugündən Azərbaycanda iri ticarət mərkəzləri, mollar açılır, idman zallarının fəaliyyəti bərpa olunur. Bununla yanaşı artıq bugündən çimərliklərə də üz tuta bilərsiniz. Hazırda bizimlə canlı bağlantıda olan əməkdaşlarımız bugündən fəaliyyətinə icazə verilən məkanlardadır. Təbii ki, qüvvədə olan bir sıra tələblər var ki, hələ də onlara əməl etmək lazımdır. İlk olaraq sözü veririk əməkdaşımız Ceyhun Səbahəddin oğluna. Ceyhun, salam, hər vaxtın xeyir olsun. Buyurun, eşidirik sizi. Elnarə, salam, hər vaxtınız xeyir. Qeyd edelim ki, sizin də qeyd etdiyiniz kimi bugündən etibarən məscidlərin, idman zallarının, çimərliklərin və nəhayət ki, molların fəaliyyətinə icazə verilir. Elə mən də şəhərdə fəaliyyət göstərən mollarının birinin qarşısındayım. 28 mol bugündən etibarən fəaliyyətini bərpa edib və şəhərdə olan digər iri ticarət mərkəzlərdə fəaliyyətini bərpa ediblər. Qeyd edelim ki, artıq kadrlardan da göründüyü kimi bura gəliş-gediş xeyli var və canlıdan əvvəl biz insanlarla həm söhbət olduq. Onlar deyirlər ki, onların alış-verişdən artıq biraz bezmişdilər. Onlar biraz, belə deyim,
aldıkları məhsullara toxunub baxmaq istəyiblər və bu səbəblə onlar üçün xoş bir xəbər oldu bu günə itibarən. Molların iri ticaret mərkəzlərinin açılması və qeyd edelim ki, bilindiyi kimi açıq havada maska taxmaq qadağası ləğv olunduğundan insanlar artıq mollara yaxınlaşdıqda maskalarını taxıb müəyyən gigiyenik qaydalara riayət edib içəri daxil olurlar və içəridə də müəyyən yoxlamalar aparlar. Həmçinin insanların əllərinə dezinfeksiya edici məhsullar vurulur. Digər məkanların fəaliyyəti necə təşkil olunur? Onlar haqqında isə həmkarlarım daha ətraflı məlumat verəcəklər. Ceyhun, təşəkkür edirik ətraflı məlumata görə. Bəli, sən də qeyd etdiyin kimi biz indi söz veririk Ülviyə Kəmrana. Ülviyə, eşidirik sizi, buyurun. Hər vaxtınız xeyir olsun Elnarə. İTV Xəbərin izləyicilərini də salamlayıram. İdman həvəskarları, sağlamlığının qeydinə qalanlar uzun müddətdir səbirsizliklə ayın 10-unu gözləyirdilər. Karantin rejimi ilə əlaqədar uzun müddətdir boş qalan zalın qapları artıq bugündən müştərilərinin üzünə açıqdır. Amma bir məqam var. Zala daxil olarkən çantanıza COVID-19 pasportunu yaxud immunitet sertifikatında qoymağı unutmayın. Bir sevindirici xəbər də diqqətinizə çatdırmaq istəyirəm ki, zallara daxil olarkən tibbi maska taxmağınıza ehtiyac yoxdur. Sanitar gigiyenik qaydalara əsasən də zallar gündəlik olaraq insanların toxuna biləcəyi hər bir yerlər, idman qurğuları dezinfeksiya edilir. Bütün personal isə vaksinin hər iki dozası üzrə peyvənd olunublar. Fitness mərkəzlərində kütləviliyin qarşısını almaq üçün əvvəlcədən növbəyə yazılmağınız isə məsləhət görülür. Hazırda biz də şəhər mərkəzində yerləşən idman zallarından birindəyik. İnsanlar səhər saatları, daha doğrusu günorta saatları olmasına baxmayaraq bu mərkəzlərə üz tutublar. Biz növbəti buraxılışlarımızda onlarla həm söhbət olacağıq, onların fikirlərini sizə bölüşəcəyik. Hələlik isə bizim çatdıracaqlarımız bu qədərdir. Ülviyə, sizə də təşəkkür edirik. İndi isə çimərlikdə olan əməkdaşımıza sözü veririk. Hürü, hər vaxtın xeyir olsun. Buyurun, eşidirik sizi. Salam Elnarə, bəli, bugün hər kəsin gözlədiyi gün gəlib çatdı, elə ki yay mövsümü gəldi. Əlbəttə ki, insanlar üz tuturlar çimərliklərə və bugündən etibarən çimərliklərin də fəaliyyətinə icazə verilib. Tək çimərliklər deyil, həmçinin çimərliklər ərazisində olan hovuzların, su atraksiyonlarının və idman oyun yerlərinin də fəaliyyətinə icazə var. İnsanlar rahatlıqla gəlib istifadə edə bilərlər. Baxmayaraq ki, mövsüm bugün açılıb və hava nisbətən küləklidir, amma çimərlik ərazisində insanları görmək mümkündür. Hətta dənizdə çimənlər də var, amma insanlar xahiş olunur ki, pandemiya qaydalarına əməl etsinlər və çimərliyə gələrkən sosial məsafənin gözlənilməsi mütləq şərtlərdən biridir. Həmçinin dəniz suyu ilə bağlı onu qeyd edim ki, Gigiyena və Epidemiologiya Mərkəzi tərəfindən dəniz suyundan nümunələr götürülüb, analizlər aparılıb, təhlillər aparılıb və gəlinən nəticə olub ki, bir neçə, əsasən 8 çimərlik var ki, insanlar həmin çimərliklərə, xüsusilə Mərdəkan, Bilgə, Zaqulba, Göradil çimərliklərinə üz tuta bilərlər və həmin çimərliklərdə suyun səviyyəsi normalara uyğun olaraq müəyyənləşib və insanlar dənizə gəlməmişdən əvvəl hər il olduğu kimi bu ildə çimərlik az portalı fəaliyyət göstərir. İnsanlar gəlməmişdən əvvəl həmin portala daxil olaraq orada çimərliklərə insanların çox olub olmamasını, hansı çimərlikdə insanlar daha sıxdır və eləcə də orada olan yəni onların yeri, ünvanı və digər məlumatları əldə edə bilərlər. Hər kəsə xoş istirahətlər arzulayıram. Məndən hələlik bu qədər Elnarə. Hürü, təşəkkür edirik. Hər üç əməkdaşımıza təşəkkür edirik və bu cür məkanlara üz tutanlara da xoş istirahətlər arzu edirik və inanırıq ki, yoluxma statistikasında artım müşahidə olunmaz və bu məkanlar bir də bağlanmaz. Və davam edirik. Avropa Parlamenti koronavirus sertifikatının tətbiqini təsdiqləyib. Sözü gedən qanun layihəsi rəsmən iyulun 1-dən qüvvəyə minir. Artıq bir neçə ölkə, Almanya, Polşa, Danimarka, Bulqaristan, Xorvatiya, Çexiya və Yunanistan COVID-19 pasportunun tətbiqinə başlayıb. Bəs Avropa öz sərhədlərini necə açacaq? Ətraflı növbəti sujetdə. Rəqəmsal COVID sertifikatı Strasburqdakı plenar iclasda rəsmən təsdiqlənib. Sertifikat barədə qərar bir neçə sənəddən ibarətdir və deputatlar onların hamısını dəstəkləyib. Avropa İttifaqında koronavirus sertifikatı rəsmən iyulun 1-dən tətbiq olunacaq. Lakin sənəd artıq test rejimində verilib. İndiyədək 1 milyondan çox insan bu sənədə əldə edib. Sənəddə 3 məlumat öz əksini tapacaq. COVID-19 infeksiyasına qarşı peyvəndin vurulması, koronavirus testinin mənfi nəticələri, həmçinin xəstəlikdən sağalma və immunitetin mövcudluğu. Burada Avropa İttifaqında təsdiqlənmiş vaksinlərdən söhbət gedir. Lakin İttifaq ölkələri öz ərazilərində digər peyvəndləri tanımaq hüququna da malik olacaqlar.
Sertifikat mobil telefon ve QR kod vasitəsilə də istifadə edilə biləcək. Peyvənd olunan ve sertifikat alan vətəndaşların Avropa İttifaqının daxilində səyahət edərkən testdən keçmək ve karantin qaydalarına riayət etmək məcburiyyətindən azad olunacağı gözlənilir. Hazırda bu sertifikatların Avropa İttifaqı ölkələrinə gələn ve müvafiq vaksinasiyadan keçən 3-cü ölkə vətəndaşları üçün də keçərli olması üçün mexanizm hazırlanır. Avropa Komissiyası COVID sertifikatlarının Ümumdünya Səhiyyə Təşkilatının beynəlxalq fövqəladə vəziyyət rejimini aradan qaldırana qədər istifadə olunmasını təklif edib. Koronavirus sertifikatının ittifaq ərazisində 12 ay müddətinə tətbiq olunacağı gözlənilir. Peruda prezident seçkilərindən sonra namizədlərin tərəfdarları arasında qarşı duruma yaranıb. Tərəfdarlar səsvermənin nəticəsini gözləmədən bir-birlərinə ittiham ediblər. Qüds yaxınlığında meşə yanğınları başlayıb, yanğının miqyası getdikcə böyüməkdədir. Alovun söndürülməsinə təyyarələr də cəlb edilib. Dağın zirvəsində başlayan yanğın küləyin təsiri ilə daha da geniş sahəni əhatə edib. Ərazinin yaxınlığında yaşayan insanların təxliyəsinə qərar verilib. Boliviyada isə prezident Anezin həbsi ilə əlaqədar parlament müzakirələri deputatlar arasında yumruq davası ilə nəticələnib. Böyük yetkililərə daxil olan ölkə liderlərinin Birləşmiş Krallığa səfəri İngiltərədəki sənətkarlarda qeyri-adi ideya yaradı. Belə ki, onlar elektron malların tullantılarından böyük yetkililərə daxil olan ölkə liderlərinin, belə demək mümkünsə, heykəllərini yaradıblar. Sənətkarlar bununla hər il milyonlarla ton elektron malların atılması və ziyanlı tullantıların meydana gəlməsinə diqqəti cəlb etmək istəyirlər. Əsas tələb isə bu məhsulların təkrar istehsala cəlb edilməsi kimi məsələnin həllinə çağırışdır. Onlar ümid edirlər ki, hazırlanmış heykəl onların diqqətini bu məsələnin həllinə yönəldəcək. BMT-nin hesablamalarına görə isə hər il dünyada yaranan 53 milyon ton elektron mallarından ibarət tullantı daha da artacaq və 2050-ci ildə 100 milyon tonu ötərək ən sürətlə böyüyən tullantı halına gələcək. Bakı Şəhər Dövlət Yol Polisi İdarəsi Avropa Çempionatı ilə əlaqədar vətəndaşlara müraciət edib. Keçiriləcək Avro 2020 ilə əlaqədar təhlükəsizliyin təmin edilməsi məqsədilə Bakı Olimpiya Stadionu istiqamətində şəxsi avtomobillərdən istifadənin mümkünsüzlüyü nəzərə alınıb. Bu istiqamətdə yalnız xüsusi məntəqələrdən ayrılmış ictimai nəqliyyatlardan istifadə edilməsi tövsiyə edilir. Azarkeşlərin Bakı Olimpiya Stadionu istiqamətində hərəkəti müxtəlif ərazilərdən ayrılmış ictimai nəqliyyat vasitəsilə təşkil edilməsi nəzərdə tutulub. Eyni zamanda metronun Köroğlu stansiyasından azarkeşlər sərbəst piyada hərəkət edə biləcəklər. Səməd Vurğun parkı yanından metronun Qara-Qarayev stansiyası ətrafından ayrılmış xüsusi avtobuslarla hərəkət təşkili nəzərdə tutulub. Və sonda Polşada bir paraşütçünün ilk uçuşu yəqin ki, həm də indiyi məkana görə yadda qalan olacaq. Paraşütçü ilk uçuşunun həyəcanını yaşadığı anda hara düşəcəyini özü də bilməyib. Onun həyəcanına səbəb həm də əsas paraşütünün açılmaması və buna görə ehtiyat paraşütünü açmaq məcburiyyətində qalması olub. Bu zaman Polşanın 3-cü divizyonunda çıxış edən futbol komandalarında mübarizə aparan futbolçular da bir neçə dəqiqədən sonra onları hansı sürprizin gözlədiyini təsəvvür belə gətirir. Elə bilməyiblər. Nəticə isə paraşütçü üçün heç də pis olmayıb. Xoşbəxtlikdən stadionun ortasına eniş edən paraşütçü hazır cavab hakimdən sarı vərəqə alsa da heç kimə zərər dəyməyib. İndi isə efirdə Vaxt İTV idmanındır. Hər vaxtınız xeyir olsun Fəridə. Hər vaxtınız xeyir olsun Elnara. Buyurun, söz sizdə. Təşəkkür edirəm.